27 sentyabr Beynəlxalq Mətbuat Mərkəzində Qarabağ Qeyri-Hökumət Təşkilatları Koalisiyası Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə 2013-cü ildə keçiriləcək Azərbaycan Respublikası Prezidentinin seçkiləri ilə bağlı maarifləndirmə tədbirlərinin həyata keçirilməsi layihəsinin ikinci mərhələsinin yekunlarına əsr olmuş mətbuat konferansı keçirildi. İmişli, Beyləqan, Füzuli, Ağdam, Ağcabədi, Bərdə və Tərtər rayonlarında keçirilən seminarlarda koalisiyanın idarə heyətinin üzvlərinin, rayon ziyalılarının, gənclərin, qəsəbə sakinlərinin fəal iştirak etdikləri, seçkilərdə fəal və prinsipiallıqla hazırlaşdıqları xüsusilə vurğulandı. Mətbuat konferansına yekun vuran koalisiyanın sədri Vüqar Qədirov əhalinin seçkilərdə fəal iştirak etməsi üçün hər cür şəraitin yaradıldığını, hər bir seçicinin öz istədiyi namizədə səs verməsi üçün tam demokratik və ədalətli mühitin olduğunu bildirdi və keçirilən görüşlərdə seçicilərin seçki məntəqələrinə gələrək öz istədikləri layiqli namizədə səs verəcəklərini bildirdi. Tədbir xatirə şəkli çəkdirilərək sonlandırıldı.